Salam dostlar. Kanalımıza abunə olun və videonu bəyənin ki, xəbər daha çox yayılsın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Bakıda və Abşeron yarımadasında mayın 6-sında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq və yağmursuz keçəcək. Milli Hidrometeorologiya Xidmətindən verilən hava proqnozuna görə gecə və səhər bəzi yerlərdə qısa müddətli yağış yağacağı gözlənilir. Güclü şimal-qərb küləyi əsəcək. Bakıda və Abşeron yarımadasında gecə 12-14 dərəcə isti olacaq, gündüz isə 17-19 dərəcə isti olacaq. Mayın 6-sında Azərbaycanın bəzi rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Fərqli yerlərdə intensiv olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Gecə və səhər bəzi rayonlarında duman olacaq. Qərb küləyi fərqli yerlərdə güclənəcək. Havanın temperaturu gecə 8-13 dərəcə isti, gündüz isə 22-27 dərəcə isti olacaq. Dağlarda isə gecə 2-6 dərəcə isti, gündüz 7-12 dərəcə isti olacaq.